Cəlilabadda saxlanılan narkokuryerlərdən 13 kilogramdan artıq müxtəlif növ narkotik vasitələr aşkarlanıb. Onlar həmin narkotik vasitələri satışını təşkil olunması üçün paytaxt ərazisinə gətirməliymişlər. Keçirilən əməliyyat tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən Salyan rayon sakini Bəhruz Hüseynov və Sabirabad rayon sakini əvvəllər məhkum olunmuş Cavid Bayramov saxlanılıblar. Cəlilabad şəhər ərazisində saxlanılan həmin şəxslərdən 5 kilogram 300 gram heroin, 8 kilogram 300 gram marixuana, əlavə olaraq metafitamin və 100 ədəd metadol həbə aşkarlanaraq götürülüb. Araşdırma zamanı onların şəxsiyyəti istintaqla araşdırılan İranda yaşayan narkotacı tərəfindən narkokuryerliyə cəlb edildiyi müəyyən edilib. İranla tanış olmuşdu. 5-6 ay idi tanışıb. İran deyir ki, gəl Cəlilabada sən bir makul edəcəm. Bir dənə bağlı narkotik olacaq. Narkotik götürmək var, Bakıda bu əsrdən filan yerə. Zahid etdiyim ki, dostum var İranlı. Cəlilabad ərazisində narkotik atılacaq. Gelin, onu götürək, gətirək Bakıya. Əvəzində bizə pul, biraz da narkotik veriləcək. Cəlilabad ərazisində gəlin çatdı. İran vətəndaşı bizə şəkillər atdı, hansı ünvandadır. Həmən ünvanla bağlamanın, narkotik olan bağlamanın götürdü. Bakıya qayıdan zaman polisiyanın işlətləri tərəfindən tutulub. Hər iki şəxs barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib, faktla bağlı araşdırma aparılır. Yaqub Mehdioğlu, Pərvin İsmailova, SBS Xəbər, Cəlilabad.